Bir təşəkkürümüz var, bir minnətdarlıq borcumuz var. Bu Narınç xanımadır. Çünki Narınç xanımın yenə də çox böyük bir uğuru var. Haradadır Fatimə ağalı? O da gəlsin, o balam da gəlsin. Fatimə, nə gözəlsən sən belə, qızım. Səhərdən mənim diqqətimi çəkir. Deyirəm, bu gözəl qız kimdir görəsən belə? 11 yaşı var, xoş gəlmişsən. Gəlin, anası da gəlsin. Xoş gəldiniz. Evdə təhsil alırmış və... Eşitmə və nit qüsurluymuş, elə mi? Bəli. 9 aydır ki, gedib Narınç xanımın seminarlarında. Bu mənim möcüzə qızımdır. Möcüzə qızınızdır. Bəli. Amma həqiqətən möcüzədir. Narınç xanım eşitməsin və danışmasın. 4-cü dərəcə sensonevral eşitməsin. Mikrofon, mən onun səsini eşitmək istəyirəm. Bircə dəqiqə. 9 aya danışdırdıq, maşallah olsun qızımı. Əqli inkişafın bərpa elədik. Salam, Nəla xanım. Salam, Laliq. Əleykümə salam. Əleykümə salam. Sən necə gözəlsən belə? Yaxşıyam. Yaxşısan mı? Həm də çox gözəlsən. Yaxşıyam. Həqiqətən möcüzə deyilmi? Həqiqətən möcüzədir. Mən düşünürəm ki, bir anaya Narınç xanım sanki dünyanı alıb bağışlayıb. Deyilmi? Yəni, sizin dünyanız odur, sizə dünya bağışlayıb. Narınç xanım, icazənizlə özüm sizi alqışlamaq istəyirəm. Təşəkkür edirəm. İnanam. Lalə xanım. Güllərimiz də narıncıda, xüsusi düşünüblər. Qabımız narıncıdır. İnanın, Lalə xanım, 7 yaşına qədər uşaqlarda nit qüsurları düzəlindir. 7 yaşdan sonra çox çətindir uşağımızı düzətmək. Və bizim Fatimə gələndə bizə, mən barmağımı dişlədim, düzdür. Dediniz ki, gecikir, eləmi? Aparatlarıma, işimə, hə, dedim, aman Allah, Fatiməmiz, nə qədər görüləcək işimiz var, nitki aydın deyil. Yəni, anlaşılmır, danışa bilmir, özünü ifadə eləmirdi, davranışları çox xarakterik. Mərkəzimi sökürdü Fatıma. Şehir hazır Fatıma. Baxdan deyir ki, o şehri mən demək istəyirəm. Əlbəttə olar, de şehri. Hər iki qulağında eşitmə aparatı var. Mən ona görə möhkəm. De şehri, de. Təsəvvür elin, Lailə xanım 100% eşitməklədir bu. Bu cəmi 3% eşitməklə alınan nəticədir və Fatimənin yaşları kimi oynamağı, danışmağı doğrudan çox çətindir, möcüzəvi də, anası da zəhmət keçdi, 9 ay əzək çəkdilər. Mən bilmirəm siz bunu necə bacarmısınız. Onu xüsusatlarımla, psixologumla, Allah qafiyyətlə deyirəm. Susi seminarlarla, valla həvəsə gəldim, gəlib o seminarda oturam. Həqiqətən möcüzələrindən də qızım. Ki, artıq zəhni inkişaf etdiyicə. Azərbaycan, Türkiyə. Bir milləti iki dövlət, eyni arcı, eyni niyyət, hər ikisi cümriyyət. Azərbaycan, Türkiyə, ana yurda yuvar qurdum, ata yurda könlü verdim, ata yurdum, ana yurdum. Azərbaycan, Türkiyə, bir ananı çoxlu, bir ağacı iki qolu, o da lı, bu da lı, Azərbaycan, Türkiyə. Həqiqətən, Fatimə, təşəkkür edirəm sizə. Yaşasın Azərbaycan-Türkiyə dostluğu və quzum, yaxşı oxu, yaxşı? Hə, yaxşı oxuyuram. Yaxşı oxuyuram, deyir. Narınç Rüstəmova, bir daha təşəkkür edirəm. Gülləri Narınç xanıma təqdim edə bilərsiniz. Sizin təşəkkürünüz var, biz eşidə bilərik onu. Eşidəyin təşəkkürü. Ağalı Fatiməni valideyniyəm. Övladımda nit küsurlu, zəkə geriləməsi var idi. Ona görə Narınç xanıma müraciət elədi. Narınç xanım da bizi yönətdi psixologa, nervpatologa, bir də aparata. Şükür, irəliləyişi var. Yaxşıdır. Allah şükürlər olsun. İrəliləyişi çoxdur. Narınç xanım, sizə təşəkkür edirik. Allah razı olsun. Allah min əvəzim versin. Mənim övladıma kömək elədiniz. Çox sağ ol, Narınç müəlliməm, mənə sahaddiniz. Mən də təşəkkür edirəm bir daha Narınç müəlliməyə. Amma dostlar, mən çox tədirginəm bir az da. Niyəsini deyim sizə. Bu elçi...